nədir? Heç fikirləşməmişəm ki, nə deyərəm. Çətin sualdır. Bilmirəm, nə deyim. Sən bu dünyaya niyə gəlmişsən? Bura necə gəlib çıxıb? Niyə gəlib çıxmışam bura? Necə gəlib çıxıb? Niyə gəlib? Deyərdim, orada nə var, nə yox, yaşayış var orada, yoxsa yox. Deyirlər, su var. Su olan yerdə insan yaşayır. Deyərdim, sənə nə işin var, Bakıdayı, damad gəlir rayondan, qaçır gəlir Bakıya, yer yoxdur, sən də çıx gedir rayonda. Su, bunu deyərdim, elə Bakıda olub damad, mən gəlir mənərlə, su. Orada nə xəbər? Orada nə xəbər? Biz nəcür? Siz nə sual verərdiniz? Düşünməmişəm. Bir pəncərədən biri gələndə düşünmək lazım. Bilmirəm. Fikirləşərdim ki, почему в Азербайджане, не в мире, а именно в Азербайджане такой хаос, такой неуч, такие все бездарные, такие все невежливые люди. Sizin yer kürəsində yaşayan insanlarla ümumiyyətlə münasibətiniz var yoxsa yox? Bunu soruşardım. Yəni soruşardım. Siz nə soruşardınız müəllim? Mən də deyərdim ki, göydə Allahdan başqa heç nə yoxdur. O hamısı yalan sözdür. Göydə bir dənə Allahdır. Yerdə də insanlar. Kainatda yaradan Allah Taaladır. Bir dənə də inandığımız odur. Elə kanallardan çox baxırsan. Mən heç olmağını hiç inanmıram. Asıl yəndə, yad planeti falan elə şeyin olmağını hiç inanmıram. Oldu da işte, birdən oldu. Məncə elə şeydir, gəl reallıqdır. Olanda da onda baxar o vəziyyətə.